Ne taqət qalıb, ne de ki dözüm. Mən bu dərdinizə dözə bilərəm. Şəhidim soyuq məzarda yatır. Mən bu acıya necə dözə bilərəm. Ay doğrum, sənsiz ötən hər günüm dərddi, qəmdi, kədərdi, qardaş. Nə olar, yuxularımın ol qonağı. Yoxluğun ölümdür mənə, qardaş. Bəzən sənli xəyallara dalıram. Elə bir yanımdasan, qardaş. Onda özümü xoşbəxt sanıram. Ama soyuq məzardasın, ay qardaş.